Kanalım izleyicisi Allah'ın salamı olsun. Bugün mən sizə Ukrayna borşu pişirəm. Çox gözəl, dadlı, fərqli və ləzzətli bir borşu reseptidir. Kanalımda borşu resepti olsa da, amma bu görə yoxdur. Bu borşu istəsəniz mayonezlə serviz edə bilərsiniz. İndi mənim içərisində tökdüyüm mayonezdir. Çox dadlı və ləzzətli olur mayonezlə yedikdə. Məni izləyən, kanalımı izləyən, bəyənən, yorum yazan hər kəsə sonsuz təşəkkürümü bildirirəm. Kanal olunma demək istəyirəm ki, əgər siz məni dəstəksinizsə, əmin olun ki, mən də sizə dəstəyəm. İzləyən hər kəsə sonsuz təşəkkürümü bildirirəm. Borşun faydaları çoxdur, çünki içərilərim çoxunda faydaları sonsuz olduğuna görə, həm də soyuq havalarda mütləqa borş etsəniz, əmin olun ki, isinəcəksiniz. Çox dadlı və ləzzətli bir borş idi. Gəlin, indi sizə necə bişirmə qaydasını deyəcəm. Onu da sizə deyim ki, əvvəlki videolarımda heyvə yarpağının faydaları haqqında sizlər üçün paylaşmışam. Ona görə də bu dəfəki videomda borşumu da heyvə yarpağı ilə bişirmək qərarına gəldim. Tam da heyvanın və heyvə yarpağının sezonu olduğu üçün, həm də faydaları çox olduğu üçün belə etmək qərarına gəldim. Həm əvvəlki videomda sümüklü ətdən idisə də, indi isə sümüksüz ətdəndir və çox fərqli bir borş reseptidir. Sizlərə də etməyi məsləhət görürəm. Əminəm ki, bu şəkildə etsəniz, heç də peşman olmayacaqsınız. İndi isə gəlin birlikdə həm servis formasını göstərəm, həm də sizə necə bişirmə qaydasını göstərəcəm və birlikdə siz izləyin, mən bişirim və birlikdə baxaq görək necə alınacaqdır. Mən yedim, çox xoşuma gəldi, əminəm ki, siz də bəyənəcəksiniz. Əvvəlcə ətimi çıxartmışdım xaldeyinqin mazirqi gözündə və ətimi çıxartdıqda, bilirsiniz, xaldeyinqdən çıxdıqda biraz qalmış şəkildə olub və həmin əti çıxartdıqdan sonra yaxşı-yaxşı qrandın altında yuyub. Zövqə görə necə istəsəniz o şəkildə doğraya bilərsiniz, quyuqlu və yaxud da quyuqsuz ətdən istifadə edə bilərsiniz. Ətini bu şəkildə yaxşı-yaxşı 3-4 dəfə yuyuram ki, kəsində olan qan falan hamısı çıxsın. Tərtəmiz yuduqdan sonra isə keçirəm mətbəxim olmazsa olmazları olan zəngəfil, üyüdülmüş zəngəfil tozu. Həm marketini ala bilərsiniz, həm özünüz düzəldə bilərsiniz. Üzərində zəngəfil tozu əlavə edirik. Daha sonra həmişəki kimi mətbəxim olmazsa olmazları olan qırmızı istot. Daha sonra içərisinə duz əlavə edirik. Təbii ki, də bu ədvalar sizin zövqünüzdən asılıdır. Və bir də olmazsa olmazlarım olan, dar və mətbəximdə olan sarı köçdən istifadə edəcəm. Və hamısını yaxşı-yaxşı ətlə birlikdə əlimizlə yaxşı-yaxşı qarışdırmağa çalışırıq. Kitab şəkildə bir-birinə hopsun deyə. Tam şəkildə qarışdırdıqdan sonra istəsəniz bir tava götürüb qazın üzərinə də qoya bilərsiniz və yaxud da qazın üzərinə yox, elə adi yanınızda da tavanı qoyaraq belə bu şəkildə olan ətləri tavanın içərisinə düzə bilərsiniz. Ətləri tavanın üzərində düzdükdən sonra içərisində qalan biraz suyu var idisə, onu da üzərinə əlavə etdim ki, daha yaxşı yumuşacıq ətlər olsun deyə və ətlərin sotələnmə qaydası artıq mənim videolarımda var.
oradan baxıb izləyə bilərsiniz. Qazın altına açıq və ağzının qapağını qoyaraq ətlərimizi sotələməyə keçirik. Ətlərimizi sotləyənə qədər isə biz keçirik digər işlərimizi görməyə. Təbii ki də burada kələmim var, bir balaca kələm almışdım, bir balaca yer köküm var idi. Yer kökü sarı və yaxud da qırmızı yer kökünə istifadə edə bilərsiniz və 2 ədəd də çuğundurum var idi. Fərqi yoxdur, zövqə görə kələmin böyüklüyü balacasını özünüz seçə bilərsiniz. Hətta sizə deyim ki, mor kələmdən də boş çox dadlı olur. Mən bu dəfə ağ kələm aldım. Daha sonra isə qandı açaraq bir qazan götürük. Yəni ki, miqdarına uyğun olaraq, ərzaqlara uyğun olaraq. Mən biraz orta qazan götürmüşdüm və tam şəkildə qazanı doldurmuş suyu. Çünki tökdüyümüz zaman içərisində onlar unsuz da artacaqdır. Çalışın, qazanı doldurarkən su ilə yarısına qədər doldurun. Və daha sonra isə üzərini heyva yarpağım var burada. Onu yaxşı-yaxşı yuyacaq. Yaxşı-yaxşı yurduğum heyva yarpaqlarını qazanın su əlavə etdikdən sonra içərisinə əlavə edirəm. Heyva yarpağı həm çox faydalıdır, faydalar sonsuzdur, həm də eyni zamanda çox gözəl rəngi çıxır. İndi sizə onun rəngini göstərəcəm. Bu arada ətlərim də burada bişməyə başlayır. Gördüyünüz kimi içi qazan tavaya bir qapağım var. Ona görə götürüb onun üzərinə qoyası oldum və ətlər də burada çox gözəl şəkildə bişir. Bu arada mən içərisinə duz və sarı kök əlavə etdim. Bu qədər deməli qazanıma 4-5 çay qaşığı duz əlavə etdim və belə deyə istot biraz əlavə etdim. Bir də sarı kök əlavə etdim. Siz zövqə görə bunları təbii ki də edə bilərsiniz. Daha sonra isə içərisinə şəkər tozu da əlavə edəcəm. Onu da təbii ki də zövqə görə edə bilərsiniz. Fərqi yoxdur. Bunları özünüz zövqünüzə görə nə qədər istəsəniz dökə bilərsiniz. Duz, istot, sarı kök. İstəsəniz biraz suyun içərisində zəncəfil tozu da ata bilərsiniz və bir də şəkər tozu əlavə edirəm. Hamısını etdikdən sonra yaxşı-yaxşı qarışdırıq və qaynamasını gözləyirik. Ağzının qapağını isə örtüb cuda qoyuq. Bir ədəd yer kökümü və bir ədəd çuğunturumu qəşə-qəşə yuduqdan sonra tiyokadan keçirəcəm. Tiyokanın hansı gözünə keçirmək lazımdır, onu sizlər üçün paylaşacağım. Daha sonra isə kələmin götürür. Kələmin üst hissəsini bilirsiniz. Birinci qabıq hər zaman atılmalıdır. Onu atırıq. Daha sonra yeri qalan hissələrini yuyaraq belə bu şəkildə doğradım bütün kələmlərimi.
Artık heyva yaprağında suyuna güzel rengi çıxardıb, görsün. Üzerinde biraz kefi var, onu da yığacağım, o kefi hissələrini. Ve çok güzel rengi alınıb, heç çoğunluğu tökmədən yemeğimin rengi qıpqırmızıdır. Suyun rengine bakın, ne güzel heyva yaprağı suyun rengini qızardıb. Daha sonra isə rengi çıxdıqdan sonra artıq heyva yapaqları bizə lazım deyil. Kəfini yığırıq. Daha sonra isə heyva yapaqlarını içərisindən götürüb atacağım. İstəyən zövqə görə təbii ki də saxlaya bilər. Mən içərisindən götürdüm, atdım. Çünki dadı, əti hamısı suyun içərisində hopmuşdu. Tam şəkildə suyum qaynadıqdan sonra kələmlərini suyun içərisinə əlavə edirəm hamısını və yaxşı-yaxşı qarışdırıram. Artık yeşöklərimi ve çoğunduğumda tüyoqadan keçirdim. Hazır şəkildə saxlamışam. Daha sonra isə kələm tam biraz həll olduqdan sonra kələmi mən biraz birinci atdım nəyə görə? Çünki əzan var kələm mədəsinə düşmür və mədədə həzm olmur. Ona görə iki dəfə kələmi atdım. İstəyən ki kələm çox divir qalsın. Məndə kələmdə tam şəkildə əriyib axmışdı. İstəyən zövqə görə sonunda kələmi əlavə edə bilər. Birinci yer kökünü daha sonra hamısını atıb daha sonra isə sonunda kələm əlavə etsə o zaman kələmlə diri qalacaqdır. Amma mən belə etmədim çünki kələm çox diri qalanda mədəsində problem olanlar üçün ziyandır. Tam şəkildə kələmlərim əymişdi, heç içərisində bilinmirdi. Daha sonra isə bir çasanın içərisinə su əlavə etdim qranddan. İçərisində bir yemək qaşığı tomat pastası və yaxud zətdiyiniz pomidor sosu fərq etməz. Əlavə edirik və daha sonra yaxşı-yaxşı qarışdırıq. Biber sosu da, biber pastası da ola bilər. Əsas o ki, rəngi qırmızı olsun və yeməyinizin içərisinə əlavə edirik. Və yaxşı-yaxşı qarışdırıq. Duzuna yenidən baxırsınız. Duzu şiddi-şiddi və o şəkildə tənzimləyə bilərsiniz.
ətlərim də bişdiyinə görə mən onu yemək hikayəsinə əlavə edə bilərəm. Sotelənib tam şəkildə sümüşü zat aldığı üçün mən qayaqda bişirdim. Sümüşrət olanda suyunda boşunuzu bişirə bilərsiniz. Digər borşumu videosunu isə sizə alt qismidə paylaşacağım. Həmişə alt qismədə nəzarət edin, videolarımın bir hissəsini görsəməyəni alt qismində paylaşmağa çalışıram. Sonra isə çuğundurlar da içərisinə əlavə etdim. Rəngi çox gözəl qıpqırmızı idi. Daha sonra isə kartoflarımı yaxşı-yaxşı qabığını soyuram və kartof soğanımı yuyuram. Soğanı sevməyənə qızartmasınlar ki, içərisində diri-diri qalmasın. Adi balaca-balaca doğrayıb, kartofla birlikdə duzlayıb, istotlayıb, sarıköçdür, kök vurub içərisində atdığınız zaman heç soğan bilinməyəcəkdir. Onu sizə deyim ki, soğanı laf əvvəlcədən kərəmlə birlikdə də ata bilərsiniz ki, heç görsənməsin suyun içərisində, sadəcə dadı çıxsın və yaxud da bir bütöv soğan ata bilərsiniz. Dadı çıxdıqdan sonra onu götürə bilərsiniz. Soğanı sevməyənə üçün təbii ki də. Bu şəkildə xıdı-xıdı kartoflarımı, soğanlarımı doğradım. İçərisində həmişəki kimi olmazsa olmazlarım sağ kök, duz və istot əlavə edərək atıb tutaq, yaxşı-yaxşı qarışdırıq. Əlimiz vurmur ki, əlimiz sağalmasın və əlimiz biraz qəşəng qalsın deyə. Daha sonra qazanımızın ağzını yenidən açırıq, biraz qarışdırıq və baxırıq ki, ətimiz bişib. Ətimiz biraz bişibsə, deməli, kartof da tökdükdən sonra tam hazır olacaqdır və üzərinə kartof soğan qarışımını əlavə edirik və yaxşı-yaxşı qarışdırıq. Suyumuzun rəngi görsünüz, necə də qıpqırmızıdır. Və yaxşı-yaxşı qarışdırıq. Qarışdırdıqdan sonra ağzını da biraz aralı qoya bilərsiniz ki, tam qaynaması qaynayanda köpüklənib daşmasın deyə və qapağını aralı şəkildə qoyaraq gözləyir ki, əvvəlcə tam qoydum ki, qaynasın, daha sonra aralı qoyacağım və kartofla birlikdə 15-20 dəqiqədən sonra hamısı birlikdə bişəcəkdir. Daha sonra isə bu da petruşka, yəni cəfərim var, cəfərini təmizlədim və yuyacağım, xıdı-xıda doğrayacağım. Tam ətlə kartof bişdikdən sonra xıdı-xıda doğradığım cəfərləri isə
onun üzerine dökeceğim yemeğin ve daha sonra ise qapağını örtək, altını söndürük, o da göğətlər belə deyək də qəşəng həm yemeğin qəşəngli dad gətirir, həm də ki çox da əzilmir orada və çox dadlı olur. Serviz etdiyiniz zaman yanda xiyar turşusu, daha sonra turp və zövqə görə soğan və digər iştaha açan vasitələrini istifadə edə bilərsiniz. Mən mayonezdən də istifadə etdim. Mayonezlə çox dadlı olur. Əmin olun ki, o şəkildə mayonezlə yesəniz çox sizə ləzzət edəcəkdir. Və nuş olsun.